Anamanın əməkdaşı minaya düşüb, hadisə Ağdamın Sırxavənd kəndi ərazisində baş verib. Agentliyin əməkdaşı 27 yaşlı Hasil Yusubov xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə mina partlayışı baş verib. Hadisə nəticəsində onun sol ayağı topuq nahiyəsindən amputasiya olunub. Xəsarət alan əməkdaş rayon xəstəxanasına təxliyə edilib, vəziyyəti qənaətbəxşdir. Bununla bağlı Daxilişlər Nazirliyi və Minna Təmizləmə Agentliyinin mətbuat xidməti birgə məlumat yayıb. Baş prokurorluqdan bildirilib ki, hadisə yerinə baxış keçirilib, digər zəruri prosessual hərəkətlər icra olunub. Gələrkən ilkin şikayətləri sol ayağın baldır nahiyəsinin aşağı uçda birinin travmatik amputasiyası idi. Xəstəyə ilkin müdaxilələr olundu, yara qanaxması dayandırıldı və travmatoloq müayinəsi üçün Bərdə rayon Mərkəzi Xəstəxanasına göndərildi.